Restoranda ad günü məclisi dava ilə bitdi. İçki yəqin ki, çox içmişdilər. Qiymət artımına istehlakçılar uyğunlaşa bilmir. Bir dənə sifariş veribsə, ikisini yazıb. Restoranda ad günü məclisi dava ilə bitdi. Hadisə paytaxtın Nizami rayonundakı restoranlardan birində baş verib. İddialara görə 35 yaşlı Zəngilan rayon sakini olan həmin şəxsin restoranda olarkən söyüş söydüyü, nalayiq ifadə işlətdiyi və ictimai qaydanı pozduğu bildirilir. 10 nəfərlik banket sifariş elədilər müştərilər. Hər şey yaxşı, əla, super yedilər, içdilər. Ən sonunda hesab verilən vaxtı içki yəqin ki, çox içmişdilər. Dedilər ki, hesab vermirik. Hesabı niyə vermirsiniz? Belədir, vermirik. Vermirik, biraz qışqır bağır. Görüblər ki, hesab ala bilmirlər, məcbur daxili orqanlara zəng edib şikayət ediblər ki, müştəri dava edir ki, hesabı vermirik. Polisə tabesizlik olub eşitdiyimə görə. Belə bir məlumat vardı ki, həmin o müştəri, həmin şəxs burada söyüş söyüb, yüksək səslə. O məlumatı bilmirəm, mənim xəbərim yoxdur. Burada söyüş söyülməyib. Burada mən özüm olmamışam. İddia olunur ki, iş üzrə izahat verən həmin şəxs bildirib ki, hər şey hesabın artıq olmasına görə baş verir və bundan sonra ara qarışıb. Qiymət artımı istehlakçıların narazılığına səbəb olur və tez-tez restoran xidmətindən istifadə edən istehlakçılarla restoran sahibləri arasında münaqişələr baş verir. Ona görə də restoran sahibləri istehlakçılarla, xidmətdən istifadə edənlərlə öncədən malların, yeməklərin, xidmətin qiyməti hamısı göstərilməlidir menyuda. Bəzən yanlışlıqlar olur restoranlarda, bəzi müştərilərlə elə bir şeylər olur. Restoranda xidməti işçi, yəni müştərinin sifariş elədiyi məhsulu, yəni yeməyi ola bilər ki, bir dənə sifariş veribsə, ikisini yazıb. Yəni elə bir yanlışlıqlar ola bilər. Ofisiantın səhvidir, administratorun səhvidir, restoran rəhbərliyinin səhvidir. Kimin səhvidir? Adamın səhvi ki, ora gedib. Həmin şəxs izahatda qeyd edib ki, hesab çox böyük gəldi və mübahisə buna görə baş verdi. Həmin masanın bizdə hesabı var, bu dəqiqədə çekdə var. 10 nəfərə nə sifariş eləyiblər və menyu da verilib. Menyuda qiymət nədirsə, o da olub. 10 nəfər üçün 600 manat hesabları gəlib. 600 manat əslində elə böyük bir hesab deyil. Qeyd edim ki, həmin şəxs barəsində xırda xuliqanlıq və polisin qanuni tələbinə tabe olmama maddəsi ilə ittiham elan olunub və məhkəmənin qərarı ilə 10 gün müddətinə inzibati qaydada həbs olunub.